Rusiya Prezidenti Vladimir Putin Türkiyəli həmkarı Recep Tayyip Erdoğanla telefon danışığında bildirib ki, Ukraynadakı hərbi əməliyyatın dayandırılması yalnız Moskvanın tələblərinin yerinə yetirilməsi şərti ilə mümkündür. Reporta istinadla xəbər verir ki, bu barədə Kremlin mətbuat xidməti məlumat yayıb. Rusiya silahlı qüvvələri mülk əhalinin təhlükəsizliyini təmin etmək üçün mümkün olan hər şeyi həyata keçirir. Zərbələr yalnız hərbi infrastruktur obyektlərinə endirilir deyə məlumatda deyilir. Söhbət zamanı Putin Rusiya tərəfinin münaqişənin həlli üçün Ukrayna hakimiyyəti və xarici tərəfdaşlarla dialoqa hazır olduğunu təsdiqləyib. Ümid edilib ki, danışıqların planlaşdırılan növbəti round zamanı Ukrayna nümayəndələri yaranan reallıqları tam nəzərə alan daha konstruktiv yanaşma nümayiş etdirəcək deyə mətbuat xidməti əlavə edib.